Prezident İlham Əliyev Fransanın Avropa ve Xarici İşler Nazirliyinin dövlət katibi Jean-Baptiste Lemoyne'ını kabul edib. Dövlət katibi Jean-Baptiste Lemoyne 4 il əvvəl Azərbaycana səfərini ve Bakıda Fransız-Azərbaycan Universitetinin yeni tədris binasının açılışında iştirak etdiyini məmnunluqla hatırlayıb. Söhbət zamanı regional məsələlər ətrafında fikir mübadiləsi aparılıb, Azərbaycan-Fransa əlaqələrinin gündəliyinə toxunulub. Görüşdə həmçinin qarşılıqlı maraq doğuran məsələlər müzakirə olunub.